Gidip bir, iki, deyip. Özlü təqdim edin dayı. İskenderov Səməd Sədroğlu. Danışa bilərim, değil mi? Buyur, bugün Sosial Müdafiə Nazirinin karşısına gəlmişsiniz. Tələbləriniz nədir, nə istəyirsiniz? 10 il deyim, mən pensiyalıram. 8 il deyim, yoldaşım alır. 1 il 6 aydır yoldaşımın pensiyasını kəsiblər. 1 il 4 aydır mənim pensiyamı kəsiblər. Elə bir qurum yoxdur, ora mən müraciət eləməyəm. 50 dəfə bu nazirlikdə olmuşam. Bu, həmin, bu, adı Malik Ömrəm nədir? Məni göndərir əllərin bərpa mərkəzinə. Burada pensiyaya bağlı işe baxın. Kamera varsa baxa bilərsiniz oraya. Hətta mən o yerə saxlar, burada bir dəfə də intihara cəhd eləmişəm. Kamerada da var. Benzinə, özümə intihara cəhd eləmişəm. Yenə də baxmıyorlar. Ombudsmana müraciət eləmişəm. Məktub gəlir ki, göndərmişik Əmək və Əhalinin Sosial Nazirinə. Cavab gəlmir, baxmırlar. Milli Məclisə göndərmişəm, deyirlər ki, göndərmişik Əmək və Əhalinin Sosial Nazirinə. Sizin işə baxıb, sizə cavab verir, bir cavab gəlməyibdir. Prezident aparatında olmuşam, Natiq müəllimin qəbulunda. Mənə deyirlər ki, sizə çağıracaqlar, bir ay işimizdən, ikinci ayda çağırmırlar. Mən xaric edirəm, mənə köməkliyə eləyəsiniz, mən burada bu pensiya işinə baxan bir adamla mən sənətlərimə baxsınlar, mənə əgər 50 küsürsə, 50-mi təyin eləsinlər, yoxsa dayansa ləğv eləsinlər, sağlamamsa, sağlamlıq haqqında mənə bir kağız versinlər. Heç bir günə də Sabah rayonuna. Sabah. Hə, mən icazə versən açıq göstərərəm qarnımı, mən bura göstərəm. Ona qədər göstərəm. Probleminizlə bağlı neçə dəfədir artıq bura gəlirsiniz? Bir 30-40 dəfə əgər kamera varsa çəksən bura gəlmişəm. Sizə nə cavab verir mən içəridə? Deyir bizi, deyir burada bu işə baxan yoxdur. Kim deyir onu? Bizə bağ baş kişi bu Malik. Malik Şərbətov. Hə, bilmirəm kim deyir. Deyir ki, burada o işə baxan yoxdur. O işə 50 də deyir, əllərin bərpa mərkəzi təyin edir. Kəsməkdir oraya, gel oraya. Orada da baxan yoxdur. Sizdə neçənci qrup idi? İkinci qrup idim, yoxlamadan araşdırdım, mənim üçüncü qrup verirlər. Üçüncü qrupdan da ləğv eləyiblər. Yoldaşım ikinci qrupdur. Onu da ləğv eləyiblər. Onu da ləğv eləyiblər. Bu pensiyasını dayandırır, o ikinci qrupu saxlayıblar. Mənim üçün ləğv eləyiblər. Xəstəliyiniz nə edirsiniz? 50 dəfə keçmişəm, mən aparsam Şamşan yanına. Şamşan yox, bir dəyə. Lazımı şəxslərə deyəcəm, gəl biləcəyik sizi. Bir dəqiqə, bir dəqiqə, xaç edəm. Yox, burada bu normal şuuralı, yerində olan bir adam var, yox. Biz istəyirəm, hamı qan bizi baxılacaq. Baxılacaq, 50 dəfə niyə baxmayacaq? Bir dəqiqə, xaç edəm bizi içəri. Məsulə baxılsın. Qərərdən nə rəqdir? Çəkilmiş olmayı bizə niyə aparırsın? Həm çəkilmiş olmayı bizə niyə aparırsın? Baxdan baxar bizə niyə aparırsın? Biz bu vasilə niyə burada gəlməyəcək? Ay məllim, sizə bu söz deyir. Məllim, əsiz deyiməyəm sizə. Xəşilə, bir-birimizə o formada danışmaq. Siz özünüz agresivsiniz. Bu yolla da 50 təyinatı almalıdır. Keçə içəri məsulə baxdıram. Onda... Yox, niyə çəkilişdən sonra məllim? 50 dəfə qırdan çəkilir. Keçə içəri araşdıraq. Mən bilmirəm, çəkil yanına qırdan. Mən o uşağın yanına, o yerə də deyil. Rəhmət şəxsində görüşürəcəm sizi. Xəşilə, keçək. Siz sözlə qulaq asıranda deyirəm ki, keçə-keçə bu xanımların yanına deyirəm, bu yoldaşlar da mənə tanıyırlar. Sahil babayım deyir ki, 550 milyon gücüyə pul qoymuş. Sən qulaq asıranda bu 550 milyonu hərdən alır. Bu 50-lərin pensiyasını kəsir. Siz bura... 50 təyinatı ilə bağlı gəlib, sizə siyasi məsələyə danışmaya gəlib. Siyasi dəyərək. Xaş edin, keçəkçər araşdıraq. Sahib baba yoxdur, o ifadəni işlədir. Buyur, keçəkçər araşdıraq. Bu siyasi, qazilərə baxmır, şahid ələrlərin yanında olmur. Bu sizin sənayət üzə aydın olan məsələlər. Əmən əli dəyirəm. Keçəkçərə baxdırım da. Bu kəsirədən, bu da gəlib orqanizmi bitəcək yerinə. İki dəfə bu kəsirə baxdım, çürür bu bəllə. Bunu pensiyanı kəsirlər, mən bununla yaşayıram. Bulaq, sen mən bununla yaşayıram. Nədən o soru olsa yox? Əməliyyatdan soru. Mən asma xəstəliyəm, mən bununla yaşayıram, mən bu işinə gəzə bilmirəm. Mən yerim kölgədir. Lazımdır bu bana.
Gedək içəri araşdırdım. Mən bir bir oturdum araşdırdım o çarmıda. Yaxşı da, keçək içəri. Sən köpəyə gəl. Gəl. İndi nə görələm, indi eləyəcək. Vallahi bu keçək içəri. Baxar nə var? Mən mənim 10 milyona hal baxmazdım. Fiziki durumunda bir dənə problem varsa, o da sağır baba evdə. Onun burdakı işçilərdir. Buyur keçək içəri. Gəl. Bir dənə normal insan yox da burada. Lazımsız burada bir dənə normal insana ağırlı bir insan yoxdur. Bax, mənə gəl. Hadi mənə gəl buraya. Arada vətəndaş qarını göstərdilər. Burada adamın bədəni çürüyüb bir hissəsi. Niyə bunun pensiyası var? Əlini bir tanımamsam, mən sallanma. Mən qoyunam, mən verib belə atarsam. 50 dəfə burada olmuşam. Keçək içəri, lazımlı rəhbər şəxsini görsün, təşkil edib sizinlə bağlı. Bəs yerdin yoxdur, indi deyirsən var. Biraz səbir olacaq, biraz özünü toqda. Niyə əsəbləsin, özünü çərpə öz zərər edirsən. Keçək içəri kömək edir. Adam xəstədir. Keçək. Ha, kimlə görüşəcəm o adamın adı Madi? Sən Madi, kimlə görüşəcəm? Keçək içəri, mərzu edəcəm, rəhbər şəxsən sizə görüşəcəm. Ha, hansı yerə, mən bir deyə görürüm. Çıxanda mərzu edəcəm sən. Yoldaşlarım müsabə edirəsən, çağırma. Keçək içəri. Ha, benzinlə mən gəlmişəm bura özüm yandıma. Sən xəbər, mən niyə vətəndaş benzinlə bura gəlməlidir? Niyə gəlməlidir? Bir dəqiqə az, benzinlə qoyura, gedək içəri. Ay, yığmışsınız bura. Xahiş edirəm, keçək içəri. Özü toxtar. Orada da sən toxtadım, hə? Mən normal insan olsam toxtaram da. Keçək içəri, köpək. Ha, bilin lan taşların maaşını kestiler, almadığın maaşını kestiler, ne ararsın? Buyur keçək içəri. Yoksa senin özün maaşı, bilin 6 ay. Sen de maaşını kestiler, senin abicine bak yedi. Gidin lan. Bilin 6 aydı bizim pensiyemiz. Başka yerde de gelir yok. Keçək içəri araştıralım, özür. Ha, kimle nereyeceğim burada? Rehber şəxsən görüşürüz, de keçək içəri. Benzin mi gedim ona? Benzin mi gedim ona? Ben de benzinle bura gelmedim. Buradan söz demek için. Benzinle gelmezsen. Yok, gel, gel içeri. Ben lazım yiyorum lan. Hani keçek içeri karşı illa. Benzin verin bize. Hem bir... Demek buradan... Söz demek için. Hayır efendim, niye içeride götürdü benzinle? Ne olacak, özün yandı. Niye yandı bura be? Ayıp da abi. Keçek içeri. Ayıp siz hadi. Keçek içeri. Ayıp siz hadi. Hanım, size diyelim ki buyur rehber şahsı kabul ettireceğim. Buyur keçək içəri, xahiş edirəm. Bırak gəlsin burda yerəsinə. Otaq şərəfində, buyur xahiş edirəm. Çəkil sən ona da. Çədə qəbul olun. Gözlüyü vursa çəkil. İnzibati binanın həyatında qəbul olunur. Buyur keçək içərəsinə. Hörmətli izləyicilər, gördüyünüz kimi bir il 6 aydır yoldaşının, bir il 4 aydır özünün 50-liyi, ikinci qrup 50-liyi ləğv olan vətəndaş bugün gəlib. Benzin də gətirib, sosial əmək və əhali sosial müdafiə nazirinin önündə. Artıq deyir, mən intihar edib özümü öldürmək istəyəcəm. Gördünüz onun vəziyyətini. Videomuzu bəyənin, paylaşın, paylaşın ki, abunə olun ki, bu çox insanlara, insanlarımızın problemlərini çatdıra bilək. Ölkədə olan və hər bir şeyi vaxtında söz çatdıra. Sağ olun, sağlıqla qalın. Optimist TV-də qalın, kanalımızı bəyənin və paylaşın.